olmaz, sual verməsin. Parlamentdə təmsil olunan deputatların ən az yarısı oliqarxdır. Bəli, nə işiniz var orada sizin? Sizə lazımdır. Gəlin oturun parniklərinizdə, xiyar əkin, xiyar əkin, inəklərinizi, danalarınızı otarın. Yəni, təbiətdə gözəl-gözəl fermalarınız var. Gəlin oturun çobanların yanında. Nə işiniz var sizin parlamentdə? Toz soranınızsa bu Elnur var. Və Allah verir kontakt olun. De toz soranınızsa, nə bilim, qafar var orada, qafar, nədir bu pampers satan? Qafarov, Kemaləddin Qafarov. Get pampersini sat, nə bilim, qardaş, get otelini işlət, nədir İqbal? Qardaş, get otelini işlət, qonaqları qəbul elə. Sənin nə işin var parlamentdə ki, bir sahibə xanım da orada arada bilsin, qulağınızdan darsın ki, nə danışsan, otur aşağı filan elə bir. Bir Tahir müəllim var orada arada danışır, o da bir də qaza gəl, dinozavrla filanla çıxır. Yəni, bilmirəm, valla. İndi deyirəm, sonra da insanlar... Siyasətinizin əla tərəfləri var. Mən danışıram bunlar, sonra da insanların üzrə gəlirik. Adam deyir ki, belə, amma valla niyə özünüzü də o vəziyyətə qoyursunuz, bizi də bu vəziyyətə qoyursunuz? İnsan həyatı məhduddur. 70 il, 75 il, 80 il. Qardaş, 70 yaşı var, hələ də uğurluyor. Onu yiyəcək, ya kürəkəni yiyəcək, ya gəlini yiyəcək, sənin elə məzarıva da təhqir eləyəcək ki, elə bir, lazımdır sən ona görə bu qədər qan qarğış, bu qədər bədduanı üzərinə alasın. Yemiyəcək, İngiliz, İngiliz tutub məhkəmə. Alasaq o deyə, nə almadı bu, nədir Feyziyevin? Almadı qışqırda qışqırda, bağırda bağırda, o qaz kimi yolunurlar, yolurlar da. Qardaş, yolurlar da, siz Avropada yolur, Rusiyada yolur, hə? Qardaş, gəlin elə qoy, xalqı burada atanıza rəhmət olsun da, bir balaca fabrikdən, zavoddan atsın, insanlar işləsin. Oradan da elə hər şey, insanlara 12 saat işlədib 300 manat verməyin. Adam kimi, insan kimi 8 saat işləsin, normal məvacib verin.